Hə, dostlar. Hə. Biz başlayırıq hə. nağlımızın hə. davamına. Görə hə. ipəkçənin başqa hansı macəraları olmuşdu. Bulud heç gəlin olmadığı nağılı oxuyacağıq. Aha, bulud heç kimin olmadı. Bozqulaq da, ipəkçə də ana kirpinin söylədiklərini inandılar. Sən ağullanmısan, bozqulaq. Böyünüsən. Amma mən balaca qalmışam. İpəkçə kövrəldi. Bozgulaq dostunu sakitləşdirməyə başladı. Sən də böyümüsən. Mən görəndə pop balaca idin. Yox, mən indi də balacayam. Dədim axı, böyümüsən. Onda başımı sığallam. Bozgulaq onun başını sığalladı. İpəkçi daha bərk ağladı. Bax, görürsən, anam deyir ki, böyüyəndə tiçanların iti olacaq. Hamı səndən qorxacaq. Amma mənim tükanlarım hələ də ipək kimidir. Elə olmasaydı, sən başımı rahatsız sıralaya bilməzdin. Bozqulaq səhv etdiyini 알dı. İşə bax. Bir gecəyə o böyümüşdü, dostu yox. Haqsızdıqdı. Bu günəş hara getdi görəsən? Heç olmasa o gəlsəydi, ipəkçi sevinərdi. O isə yoxdu. Bozqulaq başını qaldırıb səmaya baxdı. Qəfildən İpəkçə yuxarı bax, buludlar hara-sa köçürlər. İpəkçə yuxarı baxdı. Görəsən hara gedirlər? Pozqulaq çiyinlərini çəkdi. Mən də bilmirəm. İpəkçə hərəkət edən buludlara diqqətlə nəzərdən keçirdi. Qəfil tapıntı onu sevindirdi. Buluda bax, göbələyə oxşuyur. Yekə ağ göbələyə. Çox gözəldir. Amma mənə elə gəlir ki, bu göbələkdən çox kələm oxşuyur. Göbələyə daha çox oxşur, o mənim buludumdur. Elə göbələy olmaz, amma kələm olar. Nə yaram onu? Özümündür. Əl vurma mənim göbələk buluduma. Özüm tapmışam. Nə olsun ki sən tapmısan? Aha sən kələm xoşlamırsan. O kələm deyil, göbələkdir. Göbələk deyil, kələmdir. Oturduqları kötüyün üstündə itələşməyə başladılar. İksi də yıxıldı, iksinin də başı əzildi. Vay başım, ay başım! Birinci mən gördüm, özüm görmüşəm. O qədər dalaşdılar ki, bulud dözmədi. Hissindən partladı. İçindən yəkə-yəkə damcılar tökülməyə başladı. Bu nədir belə? Kimsə başıma su tökdü. Mənim də qulağıma Yağış damcıları sürətlə töküldülər. Hər ikisi göyə baxdı. Bulud yoxa çıxmışdı. Yəqin heç kəsin buludu olmaq istəməmişdi. Dostlar kədərləndilər. Qaçaq evə yağış yağır. Həm də acıq tapdılar. Sən demə acından dalaşırmısızlar. Ax hələ səhər yeməyi yeməmişdilər. Hə. Bu günlü İpəkçənin növbəti bir macərasını oxuduq. Hələlik dostlar,